Hörmətli izleyiciler, Ukraynadan dəhşətli xəbərlər gəlməyə başladı. Videonu maksimum bəyənək ki, Rusiyanın nə qədər vəhşi millət olduğunu bütün dünya görsün. Rusiya qoşunları Kiyev şəhərini qrad raketləri ilə hədəfə alıb. Ukrayna Silahlı Qüvvələri Qostomel şəhərini Rusiya hərbçilərindən geri alıb. Oxu24.com Müdafiə Nazirliyinin Baş Kəşfiyyat İdarəsinə istinadən xəbər verir ki, döyüşlər zamanı onlarla Rusiyalı əskəri həlak olub. Qostomel şəhəri Ukrayna qoşunlarının nəzarəti altındadır, idarə əlavə edib. Ukrayna Müdafiə Nazirliyi Rusiyaya qarşı müqavimətin 9-cu günü ilə bağlı məlumat yayıb. İTAS xəbər verir ki, Nazirliyin yaydığı məlumata əsasən, Rusiya qoşunları əsas səyləri Kiyevin mühasirəyə alınmasına və blokadaya alınmış yaşayış məntəqələrində müqavimətin zəifləməsinə yönəldiblər. Bu tapşırığın icrası zamanı Rusiya Silahlı Qüvvələri əməliyyat ehtiyatlarının böyük hissəsini tükədiblər. Onlar Cənub və Şərq hərbi dairələrindən əlavə qüvvə və vasitələrin köçürülməsi üçün hazırlıqlara başlayıblar. Volun istiqamətində qarşı tərəf 2 tabor taktiki qrupunun köməyi ilə Poliski və Kuxari ərazilərində müdafiə əməliyyatlarına keçib. Nazirliyin məlumatına görə, Rusiya tərəfi Belarus silahlı qüvvələrini Ukraynaya qarşı müharibəyə cəlb etmək üçün sərhəddə silahlı təxribatlar törədə bilər. Rəsmi informasiyaya əsasən, Ruslar Xarkov şimaldan mühasirəyə alırlar.